Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə gördüyünüz bu binadan Grand Market'in üstündən mənzil təqdim edəcəm. Mənzil Xalqlar Parkının yuxarısında yerləşir. Metroya cəmi cümlətən 2 dəqiqəlik məsafədədir. Keçid edək mənzilə. Bugün sizə Grand Market'in üstündə yerləşən 5 mərtəbəli Daş Minski layihəli binanın 3-cü mərtəbəsindən mənzil təqdim edəcəm. Mənzil gördüyünüz kimi tam təmirlidir. Təmirdən yeni çıxıb, əla vəziyyətdədir. Hər bir şey dəyişilib. Pəncərlər plastik, qapılar dəyişilib. İstilik sistemi mərkəzidir. Düz metronun yanında yerləşir. Metro ilə məsafəsi 1 dəqiqədir. Xalqlar metrosu ilə. Düz Grand Market'in üstündəki binadır. Kirayə vermək üçün ideal variantdır, yaşamaq üçün də həmçinin. Bura mənzilin giriş hissəsidir. Bura mənzilin hamam tualetidir. Gördüyünüz kimi tam təmirlidir, bütün aksesuarlar yerindədir. Burada mənzilin mətbəxidir. Mətbəx mebeli təzə yığılıb. Hər bir şey tam qaydasındadır. Pəncərlər plastikdir. İstilik sistemi radiatorları var. Evə baxmaq üçün əvvəlcədən zəng edin. Qiymət aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, yeni videolarla tanış olun.